Harcayacağım o konuda. Buyurun, o kadar size. Pünhan etmişsen sanki sen eşk ehline dünyanı zindan etmişsen.
Türkmenim, Türkmenim könlüm değil, eşkimdə hər gün çağlayan. Sən mənim tək, çox fəqirim, bağrını qan etmişsən ayəm. Qaçmış əlindən çöllərə, bir çoxun aləmdə sən xak ilə yeksan etmişsən, bir mənə heç rəvadırmı, mənim də könlümü qan etmişsən, qalacaq, qalacaq səndən fəqət xoş bir nişan aləmdə bil, mayili eşqinlə sən axır qəzəl xan etmişsən. Rəsənəy mahi qara bir dənəsən, gözəllərin gözüsən, zülfü qara bir dənəsən, gözəlləri rəsənəy mahi qara bir dənəsən, gözəllərin gözüsən, zülfü qara bir dənəsən, gün üzlü nazmı sənə bər düşər qədəmlərinə. Çeşmi məst dilə qılsan, işarə bir dənəsən. Bu çeşmi məst dilə qılsan, işarə bir dənəsən. Sən olmasan, məni hicran qəmi hələk elə. Zəmanlı əhlilə məşhur isə gözəli də, bu sili gizli deyil, aşikarə bir dənəsən. Gözəl həyatını vahid fəlayə sərf etmə, səni cəmana yetirməz dübarə bir dənəsən. Gözəl həyatını vahid fəlayə sərf etmə, səni cəmana yetirməz dübarə bir dənəsən. Thank you.
çəl dağlar açılır xəndə olur. Ədli huş oldan əbi kəslənə dəyməndə yolur. Nə olar ki? Nə olar ki, mələ hərdən ləbini dattırasam, bilməyirsən, həvəsi tutilərim qəndə yollara. Amala, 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 amala
Səməd o ifasını təqdim etdi, biz onun ifasına müziklər heyəti üzvlərinin qiymətləndirməsini eşidəcəyik. Qiymətləndirmədən əvvəl bugün ifa edən digər iştirakçıların topladıqları ballara bir daha nəzər salmaq istəyirik. İlk olaraq öz ifasını təqdim etdi Fərid Əmiraslanov və 70 balla qiymətləndirildi. Daha sonra Səriyyə Primova ifasını təqdim etdi. Müslər heyəti üzvləri onun ifasını 70 balla qiymətləndirdilər. Hal-hazırda isə biz Səməd Səmədovun ifasına Müslər heyəti üzvlərinin qiymətləndirməsini eşidəcəyik. Səkinə xanım, buyurun, sizə eşidək. Səməd nə qədər oxudusa, oxuduğu qədəri çalışdı ki, öhdəsindən gəlsin. Yəni, ən azından üçünsə başlayanda bir rahat başladı. Amma təsnifi çox, yəni, yaxşı ifa eləmədin təsnifi. Ümumiyyətlə, bu təsniflər ki, artıq xalqın əzbərindədir, o təsnifləri pis oxumağa heç birimizin ixtiyarı yoxdur. Yaxşı oxumaq lazımdır. Yaxşı öyrənmək lazımdır və yaxşı oxumaq lazımdır. Qaldı ki, bəstənigar da oxudum. Sonra elə səsvin gücü elə bil oyla getdi. Artıq müxalif sənin səsin o deyildi. Və ümumiyyətlə də ki, çağırgah qaldı yarımçıq. Yəni, biz hələ tam sənin ifanda oxuduğum bir muğamı, hansı ki, bu həftələr, indi belə həftələrdir ki, muğamlar tamam oxunsun. Yəni, yenə də yarımçıq qaldı, çağırgah qaldı yarımçıq. Ona görə də bugün heç mümkün yoxdur ki, Səriyyə 9, sən də 9, mən bugün sənə 8 bal verəcəm. Təşəkkür edirik, Səkinə xanım. Rəmiz müəllim, buyurun. Səkiz balla qiymətləndirdi. Mənsum müəllim, 8 bal. Sərdar müəllim. Əlbəttə, müsabiqənin dinləyişləri finala yaxınlaşdıqca münsiflərin ifaçılardan tələbi daha böyükdür. Bugün Səməd öz ifasını göstərdi. Səməd, əlbəttə, sənin ifan ikili təəssürat yaratdı. Bəzi yerləri var idi ki, doğrudan da xoşumuza gəldi, ürəyimizi oxşadı, zövqümüzü oxşadı. Bəzi yerlərdə isə sənin günahların var idi ki, onları da münsiflər heyəti qiymətləndirdi. Ancaq mən sənin bir ifaçı kimi səsindəki o qaltanı, sənin münasibət və muğam ifaçılığı bir neçə dəfə də demişəm təqdiri, bu müxalifdə bir yerin elədən xüsusilə mənim xoşuma gəldi. Ona görə ikili təəssürat olsa da bugün mən sənə 9 qiymətləndirəm. Təşəkkür edirik. Alxan müəllim, buyurun. Allah malini rəhmətə versin.
bu Mayın gəzəlləri oxuyub sevinmi? Bunlar hamısı eşidilmiş gəzəllərdir. Bu gəzəli ilk dəfə Mayın rəhmətli yazıb, mən oxumuşam. Hərdən o qönçə dodaqlar açılır, xəndək olur. Əqli huşumda nə bir kəsdə, nə də məndə olur. Nə olar ki, mənə hərdən ləbini daddırasan, bilməyirsən, həvəsi tutilərin qəndək olur. Yəni, bu qəzəli ilk dəfə mən oxumuşum. Başdan ayağa bu qəzəli səhv oxudum. Fikir verin qəzəlilərə, bu dəfələrlə deyilir. O, keçən, o necə deyərlər çıxışlarımızda, Nəsimidən, Füzulidən, Seyid Əzimdən oxuyurduz. Deyirdi ki, qəzəllər qənizli, eybi yox, keçirdik sizin üçün. Va keçən həftə Vahidin qəzəli, bu həftə Hacı Mayının qəzəli. Bunlar sadə sözlərdir, ana dilində yazılmış. Bunları da səhv oxuyanı da nə ol? Allah Mayını rəhmət eləsin, Mayının evində şairlər yığıncağı olurdu. Mən də o məclisdə iştirak edirdim. Rəhmətli Hacı baba da gəlirdi. Rəhmətli Qəni orada olurdu. Yəni, bir neçə kətlərdən şairlər, cavan şairlər, yəni yaşlılar, hamısı gəlir. Bir nəfər gəldi, dedi ki, Hacım, Mailə, mən də istəyirəm, qəzəl yazım, həvəsim var. Dedi ki, nə olar, laf yaxşı yaz. Dedi, biz mənim başa san ki, nətər yazım. Dedi ki, et, ağlıma gələnləri yaz, götür, gəl. Bu, bunu dəfə gələndə, bu gəldi ki, hacı, bax, gör, yazmışam. Dedi, ağlıma gələnləri yazdım. Mail baxdı, dedi ki, mən sənə etdim ağlıma gələnləri, demədim ki, ağzıma gələnləri. Qardaş, oxuyun, qəzəlləri düz oxuyun. Mən de o çağırcağın bərdaşlarını əziyyətlə oxudun, nə olar? Zəhmətimə görə mən keçirəm sən üçün ki, zəhmət çəkdir, əziyyət. Amma bu qəzəllər üçün nə edir? Bunlar nə edir? Bir kişinin baş ağrısı vermir, anlandır, onlar danışın. Bir kişinin oğlu atasının xoşuna gəlməyən əməllərlə məşğuldur. Günah əməllər. Hər gün bu evə gələnlə atası hissələyirdi. Bir gün bu ayıq başla gəlir. Görür ki, atasının qabağında bir dənə taxta var. Taxtanın üstündə mıx doludur. Deyir, ayaqdan bu nədir? Deyir, ay oğlum, bu sənin o pis əməllərindir. Sən həməşə pis əməllə evə gələndə, mən bu taxtaya bir mıx vermişəm. Deyir ki, ata, bundan sonra tövbə eləyirəm, başlayıram savab iş görməyə. O mıxları çıxart. Allah keçər mənim üçün, deyir ki, yaxşı, sən savab işinə məşğul ol, mən mıxları çıxardım. Bəli, bu başlayır, hər şeyi tərk edir savab işinə, atası mıxları yavaş-yavaş çıxardır. Bu bir gün gəlir, görür ki, taxtada mıx qalmayıb. Deyir, ata, çox şükür olsun, şükür Allaha. Bu mıxlar təmizləndi. Allah mənim üçün keçər, günahlarım yox. Deyir, ay oğlum, Allah keçər, mıxlar təmizlər. Biz bu mıxın yerini nə edeyim mən? Bunlar qalır. Oğlum, qəzəlləri görə nə edək? Oxunun əziyyətlə. Olmaz axı mənə. Təşəkkür. Təşəkkür edirik. Arif müəllim, buyurun. Vallahi
Elə deyirik, amma Səmədin mayələrdə yaxşı gülşəxanlıq edirdi və səsi də pis deyil. Amma belə özünün də belə sən demiş oxuma qeyrəti var. Amma bəzi yerdə indi gücü çatmır, o səsindən asılıdır. Və mən onun şirin nəfəslərini duyuram, görürəm. Mən bu gün ona 9 verəcəm. Təşəkkür edirik. Əlbəbə müəllim, buyurun. Mayə bəstənigar yaxşıdır. Amma müxalif yox. Sözlər yox. Sonra keçən dəfə demişdik sənə ki, ağzını çox açma, qışqırma. Mən deyəndə ki, ya, qışqırma, oxumaq deyil. Kənin də qulaq asmırsın. Görürsən, oraya getmirsəsin. Hələ sən də mayədə, zatda gəzişin özün üçün. Nə verərlər, verərlər də. Elə deyil. Onda şimdi özü əziyyət verirsən, yüreğin dağırır. Şeşten. Ben de 8 veririm. Teşekkür ederim Nadir Məllim, buyurun. 8 balla qiymətləndirdi Nadir Məllim de. Ümumilikdə 66 balla qiymətləndirildi Səmədov bugünkü ifasına görə sizi gözləmə otağına yola salırıq. Gözləmə otağında bugünkü